Heyvanların İdentifikasyası ve Qeydiyyatı Sistemi. Respublikada heyvanların identifikasiyası və qeydiyyatı sisteminin yaradılması hər bir heyvan fərdinin və heyvandarlıq məhsullarının fermadan süfrəyədə izlənməsinə imkan verəcəkdir. İdxal edilən heyvanlar sərhəd baytarlıq karantin məntəqəsində karantin keçdiyi dövrdə onların zəruri məlumatları, ölkədə mövcud olan fermalarda isə heyvanlar doğumundan sonra bir neçə gün ərzində identikləşdirilərək sistemə daxil edilir. Respublikanın müxtəlif rayonlarında fəaliyyət göstərən, heyvan bazarlarına daxil olan və bazardan çıxan heyvanlar, heyvanların identifikasiyası və qeydiyyatı sistemi üzərindən idarə olunacaq. Heyvanların identifikasiyası qeydiyyatı sistemi, həmçinin bir sahibkardan digərinə satılan heyvanların daşınmasını, yeni fermaya daxil olmasını, heyvanın kəsim müəssisəsinə aparılmasını və s. izləməyə imkan verir. Heyvanların identifikasiyası və qeydiyyatı sistemində ən müasir informasiya-kommunikasiya texnologiyaları tətbiq ediləcəkdir ki, bu da əməliyyatların operativliyinin yüksəlməsinə, idarə etmənin asanlaşmasına, şəffaflığın təmin edilməsinə və qida təhlükəsizliyi nəzarətinin lazım səviyyədə yerinə yetirilməsinə şərait yaradacaqdır. Heyvan mənşəli məhsullar üzrə ilkin istehsal və istehsal müəssisələri heyvanların identifikasiyası qeydiyyatı sisteminin struktur vahidləri olmaqla buraya daxil olan heyvan və ya xam mal sistem vasitəsilə idarə olunacaq. Hazır məhsulların üzərinə xüsusi məlumatları özündə ehtiva edən barkod və QR kod yazılmaqla məhsulların geriyə izlənməsinə imkan yaradılacaqdır. Respublikada heyvan xəstəliklərindən azad zonanın yaradılması üçün də iri miqyaslı tədbirlərin həyata keçirilməsində başlanılmış və Abşeron yarımadası bu məqsəddə seçilmişdir. Azad zonaya daxil olan heyvanların sağlamlıq statusunun müəyyənləşdirilməsi və bu işə nəzarətin təmin edilməsi üçün yarımadaya giriş yollarının üzərində xüsusi baytarlıq karantin məntəqələri fəaliyyət göstərəcək. Yarımadaya heyvanlar ancaq sağlamlıq statusuna görə xüsusi qaydada akkreditasiyadan keçmiş təsərrüfatlardan getiriləcəkdir. Abşeron xəstəliklərdən azad zona, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən tanınmaqla xüsusi statusa malik ərazi kimi elan olunacaqdır. Burada heyvan xəstəliklərinin aradan qaldırılması və baytarlıq nəzarətinin təmin edilməsi üçün əldə edilən təcrübə Respublika üzrə tətbiq ediləcəkdir. Bu zonanın daxilində hər bir ailə və fermer heyvandarlıq təsərrüfatı, ilkin istehsal və istehsal müəssisələri beynəlxalq tələblər əsasında fəaliyyətlərini quracaqlar.